Otra. Sizlə bərabər gəldik ki, hamımızın, bütün Azərbaycan xalqının borcunu yerinə yetirək. İlk öncə onu qeyd eləmək istəyirəm ki, Allah burada yatan şəhidlərə rəhmət eləsin. Allah qatında da onların yeri məlumdur, ən ali qatdadır və bizim də qəlbimizdə onlar ən ali qatdadır. Və düşünürəm ki, hər birimizin mənəvi borcudur ki, onları həmişə bu formada anmalıyıq, bundan daha yüksək formada anmalıyıq, bacardığımız qədər. Bir şey bilməliyik ki, bizim bütün bugün süveren dövlətimizi, bugün hazırlaşdığımız platformaları, keçirdiyimiz seçkiləri və həyatımızda baş verən bütün müstəqil nələr varsa, bunların hamısını o şəhidlərə borcluyuq. İstər 90-cı ildə azadlığımız uğrunda aparılan mübarizədə, istər sonra torpaqlarımızın bütövlüyü uğrunda aparılan mübarizədə, onlar canından qanından keçib, bugün bizim rahat firavan yaşamağımız üçün nail olublar. Və mən düşünürəm ki, Allahın izni ilə inşallah ki, çox çəkməz ki, onların da qanı yerdə qalmayacaq, onlar qanını axıtdığı o torpaqlarımız Allahın hökmü ilə yenə də özümüzün nəzarətimizdə olacaq. Və inşallah ki, Allah qismət eləyəcək ki, biz də onları ziyarət eləyəndə başı dik ziyarət eləyə biləcəyik ki, qanımız yerdə qalmasın. Allah o günü qismət eləsin bizə. Allah razı olsun hər birinizdə. Sağ olun. Allah səhəndir, şüya Allah dələsin, Allah qoysa, səhəndir görək ki, sözlərimizi sən yuxarıda deməyə layiq adamsan, Allah şüya Allah dələsin, arz eləyirik ki, səni də seçək, biz səni də profesor. Allah şüya Allah razı olsun. Allah razı olsun. Kiminsə nəsə sözü varsa, deyiləsi söz. Zəfər olsun.